YouTube kanalımıza abone olun. Bakıda mənzildə yanğın olub. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə hadisə paytaxtın Sabunçu rayonunda qeydə alınıb. Belə ki, 2 mərtəbəli kommunal tipli yaşayış binasının 1-ci mərtəbəsində ümumi sahəsi 100 kvadrat metr olan mənzilin yanar konstruksiyaları 40 kvadrat metr sahədə və bitişik. Ümumi sahəsi 10 kvadrat metr olan mağazanın yanar konstruksiyaları yanıb. Yanğın zamanı bir nəfər tüstüdən zəhərlənib. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub.